Hamınıza salamlar dostlar, mən Qasım Hüseyin. Bu günlər sizlərlə birlikdə 26-da müsəlman komanda vs Xristian komandaları qapışdıracağıq. Yəni müsəlman komandayla Xristian komanda qarşı-qarşıya gələcək. Müsəlman komanda nədir desəz, yəni müsəlman futbolçularla oluşan, müsəlman futbolçularla yaranan komandadan gedir və həmçinin Xristian komandadan. Gəlin o zaman komandalarımıza baxaq. Bu arada uşaqlar, zəhmət olmasa videoya like atıb abunə olmağı unutmayın. Bilirəm, neçə gündür sizə video paylaşa bilmirəm. Üzünlü səbəbdən idi bu. Ona görə zəhmət olmasa bu videoya bir 15 like gələrsə videolarımız gəlməyə davam edəcək. O zaman keçək komandalarımıza baxmağa. Müsəlman komandanı PSG-nin üzərinə qurdum. Niyə? Deyə soruşa bilərsiniz. Çünki dünya tarixində ən çox müsəlmanların oynadığı klub PSG və Chelsea idi. Bu iki klubdan idi. Mən də bu günləri PSG-ni seçməyi düşündüm. O zaman gəl müsəlman komandanın kadrosuna baxaq, komandasına baxaq. Qapıda Onana, müdafiə Rudiger, Konate. Məncə bu ikili çox möhtəşəmdir. Sağ bek Eşref Hakimi, sol bek Nuno Mendes. Yarım müdafiə Hakan Çalhanoğlu və N'Golo Kante. Ofansif orta saha İlkay Gündoğan. Sağ kanat Məhəmməd Salah, sol kanat Osman Dembele və santrforda Benzema. Bu komanda məncə möhtəşəmdir. Kapitanlığı burada biz məncə verək Məhəmməd Salah'a. Çünki məncə dünya futbol tarixində ən yaxşı müsəlman futbolçusu məhz elə Məhəmməd Salahdır. Mənim fikrimcə. Ondan gücləri də ola bilər, amma müsəlman futbolçular arasında aktiv belə olsa, ya aktiv Dembele'dir. Amma Dembele və Eşref Hakimidir və Rudiger də ola bilər. Amma ümumiyyətlə dünya futbolunda ən yaxşı müsəlman futbolçusu məncə Məhəmməd Salahdır. Yəni o zaman Xristian komandaya baxaq. Bir dəqiqə çıxdıq oradan sonra. Yəni o zaman Xristian komandaya baxaq. Xristian komandamızda La Liqadan və dünyanın ən yaxşı komandası olan Real Madriddir. Niyə görə? Çünki Real Madriddə Xristian futbolçuların ən çox məskən olduğu klubdur. Real Madrid, Barcelona və Atletico Madrid, Manchester United və Arsenal klublarında ən çox Xristian futbolçuların oynadığı klublardır. Mən də öz sempatiyamdan Real Madridi seçdim. Qapıda Thibaut Courtois, müdafiə Van Dijk, Ruben Dias. Sağ bek Trent Arnold, sol bek Alejandro Balde, yarım müdafiə Jude Bellingham, Federico Valverde. Bir dəqiqə, Jude Bellingham ofansif orta saha, Valverde, Pedri yarım müdafiə. Vinicius Junior sağ kanat. Burada sağ kanada çox da belə Vinicius'dan güclü yox idi. Bəli, hal-hazırda aktiv Vinicius biraz zəifdir, amma ümumiyyətlə Vinicius'dan güclü yox idi. Niyə Ronaldo və Messi'ni qoymadığımızı sorsanız, yəni artıq onlar ən yaxşı Xristian futbolçular deyil. Həm də ki, Messi də deyilir ki, təkcə Xristian dininə inanılmır. Yəni Messi ya Buddizm yox, nə idi onun adı? Yahudiliyə inanır, Yahudidir dediklərinə görə. Bəziləri deyir Messi müsəlmandır, bəziləri deyir Ronaldo Xristiandır, bəziləri deyir Ronaldo müsəlmandır. Mən də buna görə qərarsız qaldığıma görə onları seçmədim. Amma Vinicius Junior, Mbappe və Haaland üçlüsü, bunlar üçlüsü də ümumiyyətlə bu komandada gördüklərimizin hamısı, yəni aşağı düşməyib. Burada gördüklərimizin hamısı rəsmi Xristian futbolçulardır. Bir dənə Trent Arnold deyilir ki, müsəlman ola bilər, amma mənbələrdə Trent Arnold'un da Xristian olduğu görülür. O zaman gələk videomuzun ilk etapına keçək. Bilməyənlər üçün deyirəm, videomuz 2 etapdan oluşur. Bir 90 dəqiqə etabı, bir digəri isə penallaşma etabı. Əgər bir bərabərlik olsa isə bu iki komandanın ən çox overall olan 5 futbolçunu bir-biri ilə qapışdıracaq. Kimin komandasının overallları daha çox olsa, o videomuzun qazananı olacaq. Əgər bir-biri olsa isə. Gəlin o zaman maça keçək. Bəli
dostlar, birinci etabımız maç etabımız başladı. Topu Müslüman komanda başlattı. İndi Məhəmməd Salah. Pedri ayaq qoymağa çalışdı, amma Məhəmməd Salah'da da top. Salah. Jude Bellingham icazə vermədi. Kylian Mbappe. Əvvəl PSG-də oynayıb o. Erling Braut Haaland icazə vermir. İbrahim Konate. Nuno Mendes. İlkay. Hakan. N'Golo Kante. Tez paslaşır Müslüman komanda. Dembele götürənmədi topu. Erling Braut Haaland. Ötürmə. Mbappe. Kontra-ataka çıxır Real Madrid. Yəni Cristiano komanda. Pedri offside var idi burada. Sizə uşaqlar oyunun videonun qalibi kim olacaq? Tez videonu dayandırın, yorumlara şərh bölməsinə yazın. İndi Osman Dembele. Ötürmə İlkay. Ötürmə keçmir. Van Dijk icazə vermir. İndi Federico Valverde. Mən hansı tərəfdəyəm deyə sorursanız, mən müsəlman tərəfindəyəm. Çünki özüm də müsəlmanam. Mən fəxr edirəm ki, müsəlmanam. Digər dinlərə də hörmətim var. Yəni burada heç kimsə başa düşməsin. Lakin mən bugün bu videoda müsəlman komandanın tərəfindəyim. İndi Onana. Ötürməsi. Karim Benzema indirdi. Osman Dembele. Haydi Dembele. Dembele çəkdi. Dembele Kurtuğa möhtəşəmsin. Dembele möhtəşəm vurdu. Kurtuğa tutdu. Karim Benzema içərlədi. Van Dijk. Dönə top Konate. Thibaut Courtois. İndi Alejandro Balde tez ataka çıxmağa çalışacaq Cristiano komanda. Pedri. Ötürməsi Jude Bellingham. Kylian Mbappe. Pedri. Geri döndü. Alejandro Balde. Pressing aldı İlkay. Məhəmməd Salah göndərdi Benzema komanda. Benzema offside'daydı burada. İndi Ruben Dias. Ötürmə. Vinicius ötürdü. Jude Bellingham. Valverde. Federico Valverde topu sürür. İçərlədi. Topu çıxartdılar. Cərbəyə tancasından müsəlman komanda. İndi Məhəmməd Salah. Pressing var Cristiano komandadan. Rudiger. Əşrəf Hakimi qarşısı bomboş qaldı. Və o da bu fürsətdən istifadə elədi. Əşrəf Hakimi Benzema'ya doğru ötürmə Phil Van Dijk. İcazə vermədi. İndi Hakan. Ötürmə Məhəmməd Salah topu çıxartdı oradan. Hakan. Sağa doğru ötürmə Əşrəf Hakimi içərlədi. Dembele'ye çatmadı top. İndi Van Dijk. Pedri. Kylian Mbappe. Deşli keçdi sol kanada Mbappe. Kylian Mbappe çəkdi. Ötürmə. Jude Bellingham. Son anda Konate. Başıyla topu tuttu Konate. Zaten Konate tutmasaydı ona möhtəşəm seyv verəmiş olacaqdı. Mbappe içərlədi. Konate və Rudiger oradadır. Zərbə Onana. Möhtəşəm seyv. İndi Rudiger topu Valverde attı. Mbappe. Kylian Mbappe. Rudiger sıxışdırdı onu orada. Əşrəf Hakimi. Mbappe pres elədi oldu amma corner out müsəlman komandalıdır. Rudiger. Ötürmə sol tərəfə. N'Golo Kante. Qarşı başdı Nuno Mendes'in. Dembele de oradadır. Nuno Mendes ötürmə Dembele. Usman Dembele. Son Ballon d'Or sahibi Dembele top itirdi. İndi tez ataka çıxmağa çalışacaq Cristiano komanda. Haaland ilə. Amma Rudiger topu götürdü. Ötürməsi Məhəmməd Salah. Toxundu top Məhəmməd Salah amma olmadı. N'Golo Kante qarşı burada sərt oyun var idi. Jude Bellingham sol tərəfə çevirdi. Mbappe offside ya da cərmə. İbrahim Konate. Ötürmə Benzema. Qeyri dəqiq pas. Mbappe. Ötürmə Vinicius verdi. Haaland boş qaldı. Təkə gedə bilərdi. İlərdəsə təkə gedəcəkdi Onana ilə. Amma
birbaşa bərbad zərbə endirdi. İndi Haaland. Haaland verdi. Vinicius Junior. Vinicius Junior. Vinicius Junior ama Antonio Rudiger. Müsəlmanların ən yaxşı müdafiəçilərindən biri Rudiger. İndi Jude Bellingham, Valverde arasında burada çok qayda pozuntusu. İndi Konate. Erling Braut Haaland götürdü topu. Ötürməsi Jude Bellingham. Bellingham endirdi Rudiger'i ama Hakimi onu icazə vermədi keçməyə. İbrahim Konate. Rudiger, Eşref Hakimi. Antonio Rudiger. Hakan. Ötürmə sağ tərəfə Məhəmməd Salah. Məhəmməd Salah verdi İlkay. İlkay sol tərəfə oynamağa çalışdı ama Federico Valverde oradaydı. Van Dijk. Sola Alejandro Balde. Pedri. Jude Bellingham. Tez paslaşır Hristiyanlar. İcazə vermədi burada ona. Hakan. Hakan. Ötürmə Məhəmməd Salah. Məhəmməd Salah'a qarşı təmiz qayda pozuntusu var idi burada. Eşref Hakimi çərlədi. Benzema'ya doğru ama Ruben Dias burada. Haaland. Haaland. Mbappe. Kylian Mbappe. Pedri. Pedri. Pedri iki nəfərin arasında möhtəşəm çıxdı. Mbappe ötürdü. Jude Bellingham. Bellingham icazə vermirik. Dərkən Pedri. Pedri. Pedri durğuldu. Pedri içərlədi. Vinicius Junior Onana. Yerindədir Onana. Andre Onana. Manchester United'daki bərbad karyerası Trabzonspor'a gəldi. Hal-hazırda kiralıq Trabzonspor'da möhtəşəm oynayır Onana. İndi Haaland. Haaland artıq ilk hissəni bitir hakim. N'Golo Kante. Və ilk hissə bitdi. Gəlin biraz analiz edək. Məncə hal-hazırda iki komanda da orta oynayır. Niyə? Bax, niyə? Baxmaq detaylarına baxaq. Yəni, Benzema başlama vuruşundan eləyib. 11-ci dəqiqədə Osman Dembele həqiqətən çox möhtəşəm bir zərbə endirdi. Amma olmadı. Sonra Benzema vurdu, o da olmadı. Yəni, iki komanda da qarşılıqlı şutlar vurur. Lakin olmur. Hal-hazırda hesab 0-0'dır. Məncə, hal-hazırda ikinci hissədə Hristiyan komanda ən azı 2 gol vuracaq. İslam komandada məncə 3 gol vura bilər. Amma mən elə istəyirəm ki, ikinci hissədə Hristiyan komanda çox böyük presdə oynayacaq. Niyə ki, ilk hissə belə pressingdə oynayıbsa, ikinci hissə dəhşət pressingdə oynayacaq. O zaman gəlin keçək ikinci hissəyə. İkinci hissənin başlanma vuruşu. Erling Braut Haaland. Ötürmə. Vinicius Junior. O da verdi Trent Arnold. Van Dijk. Fede Valverde. Ötürməsi Jude Bellingham. Jude Bellingham sola tərəf oynadı Pedri'yə. Pedri. Pedri top bitirdi. Pedri. Değil Pedri bu. Pedri değil, çaşdım. Üçüncü say. İndi out. Müsəlmanların topu uzaqlaşdırmağa bazar müsəlman komanda. İndi ataka çıxırlar hətta. Məhəmməd Salah. Məhəmməd Salah. Məhəmməd Salah İlkay ilə birlikdə qaçır. Məhəmməd Salah içərlədi. Dembele'yə çatsaydı möhtəşəm bir gol olardı. Eşref Hakimi pressing edir. İndi Nuno Mendes. Vinicius Nuno Mendes mi? Vinicius keçdi Nuno Mendes'i. Vinicius qarşısı baş qaldı. Rudiger yox. İbrahimə Konate dərəcə Nuno Mendes. Aldı topundan. Benzema hara oynayırsan qardaş? Vinicius. Sağ tərəfdən Vinicius. İbrahimə Konate. Yine Konate. Bu sefer səhv var idi Konate'dən. Altı yerine itirazı Müslüman komanda. N'Golo Kante. Ötürməsi Osman Dembele. Hakan. Sağ tərəfdən Məhəmməd Salah boşluq atır. Məhəmməd Salah. Bayram. Möhtəşəm bir zərbə. Oy. Can zərbə təşkarına baxaq. Salah ona zərbə indirdi. Çox möhtəşəm bir zərbə indirdi. Həqiqətən çox möhtəşəm bir zərbə. Amma qeyri-dəqiq zərbə. İndi Osman Dembele. Hakan. Ötürmə Məhəmməd Salah offside.
Alejandro Balde. Pedri. Haaland. Vinicius. Jude Bellingham çatmadı topa. Hakan uzaqlaşdırdı. Dərhal uzaqlaşdırmaq lazımdır. Hətta kontrataktı bu. Benzema Van Dijk keçdi. Benzema verdi. Dembele. Courtois. Dembele. Ousmane Dembele. Kontratak nəticəsində möhtəşəm bir gol. Ousmane Dembele ilk zərbəsi Thibaut Courtois. Baxın, ilk zərbəsi Thibaut Courtois. Dönən top Dembele. Möhtəşəm bir gol. Baxın. Möhtəşəm bir gol atır burada. Dembele. Boş qapını möhtəşəm dəyərləndirir. İndi görək bunlar cavab nə olacaq Cristiano komandadan. Vinicius. Ötürməsi Erling Haaland'a doğru icazə vermir. Müsəlman müdafiəsi. İndi Ousmane Dembele topu qapdı. Ousmane Dembele arkaya. İbrahim Konate. Antonio Rudiger. Eşref Hakimi. Hakan Çalhanoğlu, Məhəmməd Salah boşluq atır. Benzema bəla Van Dijk'ı çox möhtəşəm keçdi. Oy. Ruben Dias icazə vermədi bu səfər. Vinicius çatacaq mı yox mu? Mendes oradadır. Mendes, Konate. Haaland aldı topu. Vinicius'a verdi. Vinicius Nuno Mendes. İndi Dembele. İlkay Gündoğan topu sürür. Trent Arnold icazə vermədi ona. Haaland dərhal oynadı Mbappe'yə. Mbappe sol tərəfdən gəlir. Kylian Mbappe. Onana nə edirdi? Onana yatır deyə qapının içində. Onana. Başlama vuruşunu vurdu. Konate. Oturması Antonio Rudiger. Sağ tərəfə Eşref Hakimi. Məhəmməd Salah qarşısını kəsdi orada Pedri. Jude Bellingham. Haaland Mbappe qaçır sol tərəfdən. Haaland Mbappe'yi gördü. Kylian Mbappe birbaşa zərbə Onana. İbrahim Konate. Nuno Mendes. Sağa tərəf çevirdi oyunu. Məhəmməd Salah. Ötürməsi Hakan. Hakan'a qarşı burada çabukluq var idi Alejandro Balde'dən. İndi Hakan Çalhanoğlu. Sol tərəfə Dembele. Kante Dembele. Qarşılıqlı paslar Nuno Mendes. Bayrağı. Eğer topu kontrol edip vursaydı Mendes məncə gol ola bilərdi. Mendes gəlişinə vurdu. Sol ayağına niyə gəlişinə vurdu? Gəlin sizə onu izah edeyim. Çünki offside-a düşə bilərdi. Ona görə gəlişinə vurdu topa. Hakan. Mbappe topu götürdü. İndi yine Mbappe sıyrıldı rəqiblərindən. Jude Bellingham ötürdü. Onana. Çıxdı topu götürdü. Daha cəlddir Haaland'dan. İndi Hakan. N'Golo Kante. Qarşısına attı aşırtma pası ilə Dembele'nin. Dembele. Ousmane Dembele. Benzema'ya doğru ötürmə. Benzema Courtois. Oy. Aman Allah'ım, ona zərbəydi. Benzema. İçərilədi. Zərbə Courtois. Hakan'ın zərbəsini dəf etməyi bacardı. Oy. İndi Mbappe kontratakdan nəticələnə biləcəkmi Cristiano komanda? Kylian Mbappe. Ötürməsi Pedri. Topu sürdü, içərilədi. İcazə vermir Konate, Rudiger. İndi Federico Valverde. Benzema pressing edir. Eşref Hakimi topu götürdü. Hakimdi. Onana. Birbaşa vurdu topu. İndi Vinicius baş kaldı burada. Vinicius Onana. Son anda Onana. Jude Bellingham. Karşısında Pedri'ni gördü. Pedri rəqibini keçdi. Ötürdü Rudiger. İndi Hakan'da da top. Hakan
Hakan keçsi rəqibini ötürməsi Məhəmməd Salah. Məhəmməd Salah verdi İlkay. Oyunun son dəqiqələri. İlkay ötürdü Benzema. Benzema İlkay'ı düşündü olmadı. Pressing nəticəsində İlkay verdi Məhəmməd Salah'a. Məhəmməd Salah bayrağı. İkinci qolu bula bilərdi müsəlman komandamız. Məhəmməd Salah biraz daha top sağa doğru gəlsəydi gol ola bilərdi. Thibaut Courtois. Jude Bellingham endirənmədi. Və bəli, ilk etapımız bitdi. İlk etapımızda qazanan müsəlman komandamız oldu. 1-0 Osman Dembele'nin 62. dəqiqədə vurduğu o möhtəşəm qolla Courtois'a zərbə seçdi. Courtois topu save etdi. Qaydan topu Dembele'ye möhtəşəm bir şəkildə, möhtəşəm bir ustalıqla möhtəşəm bir gol vurdu. Bu da o mistik zərbənin, Courtois'ın mistik save möhtəşəm idi o epizodda. Gəlin bir dənə biz ən yaxşı maçın adamına baxaq. Məncə Dembele və Thibaut Courtois idi. Niyə Thibaut Courtois 5.5 verib? Adam 4 save verib. Kritik savelər, biri çərçivə Benzema'nı, biri Dembele'nin uzaqdan yetdiliyə, biri Hakan'ın kornerdən vurduğu mistik zərbə. Daha nələr. Osman, yəni Benzema asist verib. Brat, Benzema asist verib. Nətər yəni Benzema şey? Ha, verməyib. Benzema verdi, Dembele birinci epizodda qaçırtdı. Neyse, o zaman biz keçək ikinci etapımıza, penallaşma etabına. Penallaşma etabında görüşərik. Bəli dostlar, maç etabımız qutardı və qazanan müsəlman komandası olmuşdu. O zaman ikinci etabımız olan penaltı etabına keçmişik. İlk zərbəni Benzema vuracaq. Rəqibi isə Thibaut Courtois'dır. Benzema bayrağı vurdu. Oy. Heç gözləməzdim Karim Benzema'dan. Haaland mı? Onana mı? Haaland, Onana. Möhtəşəm save. Osman Dembele. O da direğe vurdu. Osman Dembele. Ne olur bu oyunda? Mbappe de bayrağı vurdu. Oy. Məhəmməd Salah. Tatsız kral. Məhəmməd Salah da direğe vurdu. Oy. Ne olur bu oyunda? Vinicius Junior. Vinicius Onana. Kante. N'Golo Kante. İlk penaltını vurur. Müslüman komanda Kante ile oyuna keçir. Pedri de bayrağı vurdu. Oy. Eğer İlkay bunu vursa ve diğer zərbəni qaçırsalar, İlkay Gündoğan qaçırtdı. Oy. Federico Valverde. Eğer devam etmək istəyirsə bu golu vurmalıdır. Federico Valverde. İndi Hakan da attı. Hakan Çalhanoğlu. Jude Bellingham. Sıra Bellingham'da. Bellingham kaçırsa oyun bitir. Bellingham da attı. Nuno Mendes de attı. Sıra kimdedir? Cristiano komandasında. Alejandro Balde bunu kaçırsa videonun kazananı İslam komandası olacak. Oy. Balde kaçırttı. Alejandro Balde kaçırttı. Cristiano komanda. Penallaşma etabında da uzur. Oy. Ve bəli dostlar, videonun qalibi, videonun kazananı İslam komandası olur, müsəlman komanda olur. İtirən isə, videonu uzan isə Cristiano komandası olur. Sizdən xahiş edirəm bu videoya like atıp abone olmayı unutmayın. Sağ olun. Özünüzə yaxşı baxın.